Nigar Həzi Facebook hesabından Milli Şuranın və Müsavat Partiyasının üzvü Tofiq Yaqublunun Müsavat Partiyasının parlament seçkilərinə qatılması ilə bağlı Yaqublunun münasibətini paylaşıb. Ölkədə siyasi repressiyaların görünməmiş həddə olduğu, bütün fundamental azadlıqları, xüsusən də azad seçki, sərbəst toplaşmaq və media azadlığının tamamilə ləğv edildiyi bir dövrdə Müsavat Partiyasının məclisinin antimilli və korrupsioner hakimiyyətin hakimiyyəti qorumaq məqsədi ilə təyin etdiyi ictimai-siyasi zərurət və hüquqi cəhətdən əsaslandırılmamış növbədən kənar parlament seçkilərində iştirak etmək haqqındakı qərarını qətiyyətlə qınayıram və bunu hakimiyyətin oyunlarında şuurlu şəkildə iştirakdan başqa bir şey olmadığını düşünürəm, deyə Tofiq Yaqublu mövqeyini bildirib. Qeyd edək ki, Tofiq Yaqublu ötən il dekabrın 14-də həbs edilib. Ona qarşı Cinayət Məcəlləsinin 178.3.2 küllü miqdarda ziyan vurmaqla dələduzluq, 320.1-ci rəsmi sənədləri, dövlət təltiflərini, möhürləri, ştampları, blankları saxtalaşdırma, qanunsuz hazırlama və ya satma və 320.2-ci bilərəkdən saxta sənədlərdən istifadə etmə maddələri ilə cinayət işi başlanıb. Yaqublu ittihamları qəbul etmir, həbsinin siyasi mövqeyinə görə olduğunu bildirir.